Sen de arıqlamırsan. Zehni mi gidersen lan? Ya beni arıqladırsan. Ya da ürəymişsən. Doğruda da var olun. Yaxşı ki. İki de gülüyorum uçam. Müğənni Roza Zərgərli yenidən əməliyyat olunub. İfaçı ayağındakı problemə görə bıçaq altına yatıb. Roza bildirib ki, ekzozom etdirib. O, hazırda özünü yaxşı hiss etdiyini, əməliyyatın uğurlu alındığını vurgulayıb. Qeyd edək ki, Zərgərlinin uzun müddətdir ayağında problem var. Sənətçi dəfələrlə buna görə əməliyyat masasına uzanıb. Ekzozom donor hüceyrədir.